Abşeron rayonu Xırdalan şəhərində çox mərtəbəli binaların yeraltı dayanacaqlarında velosipedləri uğurlayan şəxs saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, rayon polis idarəsinin əməkdaşları tərəfindən keçirilən tədbir zamanı Xırdalan şəhər sakini Mahir Mirzəbəyov saxlanılıb. Araşdırma zamanı müəyyən edilib ki, bu şəxs azyaşlı oğlunu binaların dayanacaqlarında sakinlərə məxsus velosipedləri uğurlamağa təhrik edib. Mahir Mirzəbəyov isə kənardan uğurlu hadisəsini müşahidə edib. Ata və övladının bu hərəkətləri binaların dayanacağında quraşdırılan təhlükəsizlik kameralar vasitəsilə də lentə alınıb. Azyaşlı velosipedləri uğurlayandan sonra atasına təhvil verib. Mahir Mirzəbəyov isə velosipedləri dəyər dəyməzinə satıb. Uğurlanan velosipedlərdən bəziləri aşkar olunaraq maddi sübut kimi götürülüb.